Qazaxıstan Respublikasının sərhədçiləri sərhədlərini pozmağa çalışan bir neçə Rusiya Federasiyası vətəndaşını saxlayıb. Məlum olub ki, sərhədləri pozmağa çalışanlar Rusiyada müharibəyə getməmək üçün fərarlik edənlərdir. Qeyd edək ki, Rusiya Federasiyası Prezidenti Vladimir Putin bütün federasiya ərazisində qismən səfərbərlik elan edib. Eləcə də Dövlət Duması fərarilər haqqında cinayət məcəlləsinə düzəliş edərək cəzanı 10 il həbs cəzasına qədər ağırlaşdırıb.